چند اسغار کی جهان من بو جهانه سغمازم deyirdi Böyük Nəsimi. Onun o məşhur misraları bu gün də başqa formada həyatımızda özünü göstərir. Bu gün hər bir müasir vətəndaşa iki cahan, iki dünya sığır. Biri real dünya, digəri isə virtual. Hətta ikinci, birincini də əlimizdən alıb. Dünyada sayı milyonlarla ölçülən sosial şəbəkə istifadəçiləri ayrıca bir ordu, ayrıca bir xalq kimi formalaşmağa doğru gedirlər. Buranın öz insanları, öz dili və davranış qaydaları var. Sosial şəbəkədir də, internetdir də deyib keçməyin. İnternet dediyimiz məfhum artıq boşanmalarda, qətillərdə, intiharlarda, qurulan ailələrdə, nəhəng biznesin yaradılmasında, dünyadan xəbər tutmağımızda əsas rollardan birini oynayır. Sosial şəbəkələr qəzet və jurnal satışında da bazarı xeyli çöktürə bilib. Televiziya kanalları isə hələ ki rəqabətdə üstünlüyü əldən vermir, amma zaman-zaman sosial media ilə hesablaşmağa məcbur olur. Başqa cür mümkün də deyil. İllər öncə xəbər real həyatdan alınırdı. Hər kəs nə baş verdiyini daha dəqiq, daha doğru bilmək üçün gördüklərini, eşitdiklərini gəlib ailəsi ilə bölüşürdü. Amma artıq dövr dəyişib. İndi xəbər real həyatdan deyil, virtual dünyadan gəlir. Evə xəbər gətirən isə valideynlər deyil, övladlardır, gənclərdir. Çünki sosial şəbəkələrdə onların bəlli bir hökmranlığı var. Amma bura həm də minalanmış zonadır. Edəcəyin səhvlər səni, yaxınlarını ağır yaralaya da bilər. Doğru düzgün davransan, yolun sonunda böyük uğurlara da çata bilərsən. Dünya sosial mediasız futbol üzrə böyük final maçının azarkeşsiz keçməsinə bənziyər.